kollektiv travma, kollektiv travma anlayışı nədir, nədən yaranır? Bəzən görürsən ki, bir valideynin həyatı uşaqlarında da davam edir. Bu sanki travması nəsildən nəsilə ötürülərək gəlir. Nə nəslində, babasında. Bəzi adamlar bunu fikirləşir ki, mifikdir. Halbuki bu mifik deyil. Bu sadəcə olaraq uşaqlıqdan qoyulan o ailə modelidir, hansı ki nəsildən nəsilə ötürülərək keçirilir. Bu döngünü necə qırmaq lazım? Bunun kökü nədir, necədir? Biz maraqlı bir qonağımızla müzakirə edəcəyik və efirimizin qonağı müstəqil araşdırmacı Əfsanə Tahirovadır. Əfsanə xanım, xoş gəlmisiniz, sabahınız xeyir olsun. Sabahınız xeyir olsun. Necəsiz Əfsanə xanım? Yaxşıyam, siz necəsiniz? Təşəkkür edirik. Əfsanə xanım, gəlin öncə bir sadə izah verək. Travma nədir? Hansı hallar, hansı yaşantılar travma sayılır və onlar, yəni bu travmalar bizə, davranışlarımıza, psixoloji, fiziki sağlığımıza, qərarlarımıza necə təsir göstərir? Yaxşı sualdır, çünki çox vaxtı travmanı səhv salırıq. Elə bilirik ki, hadisənin özü travmadır, amma əslində hadisənin özü travma deyil. Hadisəyə bizim verdiyimiz o özünü qoruma reaksiyasıdır. Əslində travma bir xəstəlik deyil, travma əslində bir problem deyil yarandığı anda. O bizi qorumaq üçündür. Məsələn, çox çətin bir hadisə baş verir və bizim üçün çətin. Vacib deyil ki, bu faciə olsun. Faciə də ola bilər, amma kənardan baxan insan üçün faciə olmaya da bilər. Bizim üçün çətin bir hadisə baş verir. O hadisədən keçəndə, o prosesi, o duyğuları emal eləməkdə, həzm eləməkdə, prosesi qəbul eləməkdə o qədər çətinlik çəkirik ki, o qədər ağır gəlir ki bizə, o qədər bədənin resursu olmur, icmanın, cəmiyyətin resursu olmur ki, bədənimiz onda qapanır və sağ qalmaq funksiyasına keçir ki, o hadisədə bizi sağ saxlasın. Və o hadisədən biz keçirik, sağ qalırıq, amma hadisə bitəndən travma sonra... Travma qazanırıq. Travma. Bu, bağlandığı üçün, bu travma deyirik biz buna, bağlandı. Hadisə bitir, hər şey stabilləşir, əminamanlığa geri dönürük, amma bədən açılmır. Biz o hekayəni yaşayırıq davamlı. Biz o duyğuları davamlı yaşayırıq. Biz dünyaya o hekayənin pəncərəsindən baxmağa davam edirik. Travma biz buna deyirik. Sualın ikinci qismində keçsək, bu travmalar bizim sonraki həyatımızda davranışlarımıza, psixoloji, fiziki sağlığımıza, qərarlarımıza və s. necə təsir o davranışlarınızda, sizin davranışlarınızda özünü göstərəcək də. Məsəl üçün, deyək ki, hansısa bir çətin bir hadisədən keçdiniz və o hadisədən keçəndə uşaqsız, deyək ki, zorakılıqdan keçirsiniz və inanırsınız ki, dünya çox təhlükəli bir yerdir, heç kəsə güvənilməz, çünki sevdiyim insanlar məni incidir. Bundan sonra siz dünyaya belə baxacaqsınız. Siz heç kimə güvənməyəcəksiniz, sizə çox ağır olacaq münasibət qurmaq, sizə ağır olacaq dostluq qurmaq, siz hər yerdən zorakılıq gözləyəcəksiniz, siz güvənməkdə və o bədəninizdə rahat olmaqda çətinlik çək. Bütün perspektivinizi bağlayacaq o travma və onun pəncərəsindən baxacaqsınız. Əfsanə xanım, kollektiv travma necə yaranır və bu döngü neçə müddət, neçə nəsil davam edir? Kollektiv, yəni var fərdi travma, var nəsildən nəsilə ötürülən ailə travmaları, nəsil travmaları, var kollektiv travma və bunlar hamısı bir-birinə əslində bağlı. Yəni travma travmadır, sadəcə miqyası fərqlidir. Fərdi travma odur ki, sizin həyatınızda, sizin başınıza gəlmiş hadisədən sizin aldığınız travma, nəsillər arası deməkdir ki, nəslin başına, ailənin başına gəlmiş travma və nəsildən nəsil ötürülən. Bu kollektiv travma sayılmır. Bunlara kollektiv travma demirik, amma kollektiv travma bunlara bağlıdır. Kollektiv travma isə bir böyük sayda insanın başına gələn, bir icmanın, bir cəmiyyətin, bir xalqın, bir ölkənin, bir qrup. Məsələn, müharibə, ikinci dünya müharibələr kollektiv travma gətirə bilir, əlbəttə ki. Təbii fəlakət kollektiv travma gətirə bilir, epidemiyalar, patriarxat kollektiv travma verə bilir. Məsələn, o kişinin üstünlüyünü təbliğ edən normalar, hardakı qadınları əzirik, o qadınlara kollektiv travma verə bilir. Bilirsiniz nə məqam mənim ağlıma gəldi o dərhal? Bax, baxmayaraq ki, Sovet dönəmi bir neçə 10 illikdir ölkəmizdə, yəni ki, ümumiyyətlə bitib, dağılıb. Amma buna baxmayaraq, heç Sovet dönəmində doğulmayan, o dönəmi görməyən insanlarda belə sən o düşüncəni müşahidə edə bilirsən. Bu, əslində, kollektiv travmanın nəticəsidirmi? Yəni, müstəmləkəçilik özü kollektiv travma verir və Sovet dönəmində Sovet imperiyası bir müstəmləkə imperiyası idi da. Bunu qəbul eləməkdə bəzi insanlar çətinlik çəksələr də, bunu inkar eləsələr də, böyük bir müstəmləkə imperiyası idi və bizim kimi xalqlara müstəmləkə kimi baxırdılar və əzirdilər, zorakılıq eləyirdilər və o, əlbəttə ki, bizim bugünkü davranışlarımızda özünü bir mənalı şəkildə göstərəcək. Çünki o, mən bəxsə dedim, o bədən sıxılır o zorakılıqdan. Orada da o zorakılıqdan bədənlər sıxılıblar. Niyə biz, məsələn, deyirik ki, ancaq Azərbaycanda belədir, biz heç vaxt düzəlməyəcəyik. O sıxılmış bədən də özünü sevə bilmir.
özünü kabul eləyə bilmir, özünü dəyərli görə bilmir və özünü incitməyə. Çünki o zorakılıq, müstəmləkə zorakılığı belədir ki, bir müddət sizə eləyirlər, sonra siz onu özünüzə eləməyə başlayırsınız. Çünki vərdiş edirsən ki, bu artıq normal davranış qaydasıyla üzvə qarşı. Mən olan fili bağlamaq. Mən dəyərsizəm deyirsiniz. Mən dəyərsizəm və özünüzü dəyərsiz gördüyünüz üçün özünüzü incitməyə başlayırsınız və nəsildən nəsilə ötürülür. Və bunun belə bir riyazi bir rəqəmi yoxdur ki, neçə nəsil davam eləyər. Döngü nə vaxt qırılmağa başlayacaq, nə vaxt ki sistem stabilləşir, resurs çoxalır, biz biraz rahatlayırıq, o nəsil başlayır artıq o döngünü dəyişdirməyə. Başqa hansı nümunələr verə bilərik? Məsələn, bizə məxsus nə kimi kollektiv travmalarımız var və nəticədə onlar o qlobal travmalarla bu və digər mənada nə dərəcədə əlaqəlidir? Çünki insan cəmiyyəti həm də dolayısıyla bağlıdır da. Biz yəni qapalı bir dünyada yaşamırıq axı. Elə bu müstəmləkəçilik ən böyük qlobal travmadır. Yəni dünyanın harasına getsəz, dünyanın bir hissəsi digər bir hissəsini müstəmləkə eləyib, bir hissəsi müstəmləkəçi olub, digər hissəsi müstəmləkə olub və siz müstəmləkə olanların cəmiyyətlərinə getsəz, bu dəyərsizliyi orada da görəcəksiniz, bu özünü aşağılamağı orada görəcəksiniz, özünü sevməkdə çətinlik çəkməyi görəcəksiniz, öz mədəniyyətini başqa mədəniyyətlərlə müqayisə eləməyi orada görəcəksiniz. Nədir fərdi mübarizə metodu? Yəni mübarizə lazım deyil travmayla. Travmayla mübarizə olmaz. Çünki travma sizin bədəninizin sizi qoruma reaksiyasıdır. Bizim bədənlərimizin ilk başlayanda dediniz. Bizim qoruma reaksiyasıdır. Bu düşmən deyil, biz onunla mübarizə eləyək. Bu bizim bədənimizin bir prosesidir. Biz o bədəni rahatlaşdırmaq üçün rahatlaşdırmaq üçün siz birinci qəbul edirsiniz. Mən onu qeyd etdim. Dediniz ki, bədənimizdə rahat, bədəninizə rahat olmayacaqsınız. İndi biz bədənimizdə rahat olmaq üçün biz nə edək ki? O qəbullanmaq. Travmanı qəbullanmaq ki, bu var. Əksinə girsiz qəbullanmaq, hə? Onunla əlbəttə barışmaq. Əlbəttə ki, barışmaq yox. Qəbullanmaq. Yəni görmək sadəcə olmaq. Fərqində olmaq ki, bu var və qəbullandıqca o ilişib qalmış emosiyalar ki var, o çətin hekayələr ki var, onları yavaş-yavaş emal eləməyə başlamaq və bunun üçün də bədənə qayıtmaq lazımdır. Bu, məsələn, əslində biz bu metodla, bu üsulla bu döngünü qıra biləcəyikmi? Əlbəttə ki. Bir də ki, maraqlıdır ki, məsələn, bədənə qayıtmaqla çox vacibdir. Çünki məsələn, siz üzü qəbul eləməyə bərabərdir də sanki. Əlbəttə ki, və hər şey bədən, o resurs bədəndədir deyə biz bədənimizə qayıtmalıyıq. Orada o indi vaxtımız azdır, mən çox dərinə gedə bilməyəcəm. Koçlar kimi danışırsınız, doğru. Çox dərinə gedə bilməyəcəm. Ancaq məsələn, siz deyirsiniz mi ki, məsələn, il necə gəldi keçdi, heç bilmədim. Eşidirsiniz bunu və yaxud da gün necə keçdi. Özünüz də bəzən deyirik. Heç hiss eləmədim, çünki bədəninizdə deyilsiniz. Çünki bədəndə olmaq çətindir, çünki orada travma var. Bədənə endikcə o ağrıları başlayırıq hiss eləməyə, hekayələr başlayır qayıtmağa. Bütün o prosesləri artıq hiss eləməyə başlayırıq. Bu ağır olduğu üçün qopuruq bədəndən. Əfsanə xanım, əslində bizim kütləvi olaraq hamını qınamaq istəyimiz, hamını aşağılamaq istəyimiz. Bax, bu özü də əslində özümüzə olan sevgisizliyin nəticəsidir, düzdürmü? Biz bir insan əgər özünü sevmirsə, ətrafını da sevə bilməz. Və kimisə sevəndədir, biz hər zaman o insanı itirməyə qorxuruq deyə sanki qəfəsə salıb boğmaq istəyirik. Düzdür, hamı belə deyir, biz deyirik, o deməkdir ki, ölkədə hamı belədir. Hamı belə deyil, hamı deyilən anlayış yoxdur. Sadəcə olaraq yenə də çox insanlarda bu halla rastlaşırıq. Əlbəttə ki, qınamaq, qorxutmağa çalışmaq. Məsələn, biz düşünürük ki, hansısa bir problemi həll eləmək üçün insanları qorxudarsaq, o problem həll olunur. Məsələn, cərimə yazaq ki, o da o davranışı eləməsin. Məsələn, bu özü özünə yuxarıdan aşağı baxmaqdır. Amma işə yarayır da. Başqa yolu da yarayır. Yox, necə, hər şey cərmələrlə həll olunur. Yox, bilirəm, məsələn, bizi bil atmağa götürək də. Mənim qarşımda avtomobil gedir, insan çıxardır oradan, salafanı çevirir, gəlib mənim ön şüşəmə yapışır. O cərmələrdən sonra baxsan ki, onu görmürsən. O, indi bir insandır. Ya da ki, heyvanı şiddət göstərmək. Eləmir axı. Yox, təbii ki. Problemi ancaq qorxudaraq həll eləyək. Ancaq belə həll olun. Mən onu deyirəm ki, biz ancaq o həll yolu görürük ki, uşağı qorxudaq ki, davranışı düzəlsin. Yox, uşağı qorxudaq. O da böyük travmaya gətirib çıxar həqiqətən də. Bu əlbəttə ki, travma və cəmiyyətdə o qorxu mədəniyyətini davam elətdirir. Sizcə nədən başlamalıyıq? Biz az yaşından uşaqlarımıza sevgi verməyə başlamalıyıq. Özünüzə sevgi verməyə başlayın, birinci özünüzdən başlayın. Söhbəti belə yekunlaşdıraq da. Gedə özümüzü sevək və özümüzə, bədənimizə, gedə bədənimizə inək, bədənimizə işidək. Təşəkkür edirik. Burada qalın, anda qalın. Efirdən sonra təşəkkür edirik. Çox sağ olun. Əziz tamaşaçılarımız, efirimizin qonağı müstəqil araşdırmacı Əhsanə Tahirova idi.